dois partir. Je n'ai pas du temps. Je ne ferai absolument ni minute ici. O ne deyir, ne istiyor dahi? Biyəsən deyir ki, atım yoxdur, mənə at verin. Çoxlarınız yəqin ki, bu vəziyyətlə qarşılaşmışsınız. Ünsiyyətdə olduğunuz əcnəbini ya tam olaraq anlamamışsınız, ya da o sizi düzgün başa düşməyib. Halbuki illərdir bu dili öyrənməyə səy göstərmişsiniz. Bəzən xarici dillərə iş imkanlarını daha çox artırmaq üçün, bəzən isə səyahət və ya ölkə xaricində yaşamaq üçün yiyələnirik. Dili mənimsəmək, istədiyiniz nəticəni almaq üçün mütəxəssislərin maraqlı məsləhətləri var. Spesifik hədəflərin qoyulması çox önəmlidir. Mən bu dili niyə öyrənirəm? Deyək ki, ingilis dili öyrənirəm. Bu dil mənə niyə lazımdır? Hər kəs bu dili öyrənir və yaxud da deyək ki, bu beynəlxalq dildir. Bu spesifik hədəf deyil. Yəni, bizə spesifik hədəf deyək ki, mənim sevdiyim bir serial var və mən o serialı alt yazısız izləmək istəyirəm. Problemlərdən biri də insanların çəkinməsi, yəni özlərini kompleks etməsi olur. Yəni, mən bunu desəm mənə gülərlər və yaxud da yaxşı səslənməz. Hər hansı dili öyrənməyə çalışarkən çoxlarımız ona bir dərs kimi yanaşırıq. Unutmamalıyıq ki, o canlı ünsiyyət növüdür. İstənilən xarici dilə mükəmməl yiyələnmək, onu inkişaf etdirmək üçün mütəmadi olaraq danışmalı və xüsusi dinləmə üsullarına zaman ayırmalıyıq. Mümkün qədər onu həyat tərzimizə çevirməliyik. Yəni, mən bunu özümə bir tapşırıq kimi etməməliyim ki, mən 5 saatimi və yaxud da 6 saatimi həftədə sərf edəcək verilişlərə baxmalıyıq və yaxud da podcastlar dinləməliyik, hansılar ki, bizə kömək edir ki, təbii danışığı eşidə, yəni bu çox önəmlidir. Biz həmin bu praktiki, deyək ki, fəaliyyətlərlə məşğul olanda özünüzə marağı olan, sevdiyiniz bir şey seçməliyik. Deyək ki, biz idman seviriksə, idman xəbərlərini oxumalıyıq. Xarici dildə yeni sözlər öyrənərkən müəyyən məqamlara diqqət yetirmək önəmlidir. Söz öyrənərkən ümumiyyətlə əzbərləmə metodundan qaçmalarını tövsiyə edərdim. Çünki bu metod çox da faydalı olmayacaq. Deyək ki, biz hər hansı bir film, bir serial izləyirik, veriliş izləyirik. Orada yəni, məzmun daxilində sözləri eşitsək və necə istifadə olduğunu görsək, biz daha çox yadda qalar. Unutmayaq ki, istənilən qabiliyyəti inkişaf etdirməyin yolu mütəmadi məşqlərdən keçir. Hər uğurun kökündə zəhmət dayanır. Elvira Səfərli, Fərid Ələkbərli, Səhər Çağı.